telgramaları vururam. Gelir o Eldar'ın üstüne, Eldar'ın da yanına gelir geç. Oturur binada hiç kaşkını kabul eləmir. Belə heç vecinə də almır. Demir ki, kapıda böyle bir xəstən var, kabul edeyim onu görüm, nədir sözü. Kanalımıza müraciət edən Füzuli rayonundan məcburi köçkün Rəna Abdullayeva bildirir ki, dializ və şəkər xəstəsidir. O, neçə illərdir 6 nəfər ailə üzvü ilə birlikdə yataqxananın bir otağında yaşayır. Əlavə edir ki, ev üçün müraciət edib və ona bir otaqlı mənzil verilə biləcəyi deyilib. Lakin, vətəndaş buna etiraz edib. Mən deyənə qədər mən xəstəyəm, şəkər xəstəsi, indi də dializ. Ondan qaraciyyar xəstəsi, qaraciyyar hepatit. Birinci qrup əli, ev oçurundayım da, məni Eldar alladır. Eldar Zeynov. Eldar Zeynov məni alladır. Ondan o, niyə bunlar məni evinə təmin eləmir? Bir otaqda 6 baş ailə. Demək ki, bildiyimə görə, siz kapsulun arxasında olan məcburi köçkünlər məskunlaşdığı yerdə 120 nömrəli evdə yaşayırıq. 6 baş ailə bir otaqda yaşayırsınız. Bəli, bəli, bəli. Və sizə hansı vədər verilir? Özlər nə zülümlə yaşayırıq? Komitə tərəfindən anam, sizə hansı vədər verilir? Rövşən Rızayev. Rövşən Rızayev sizə deyib ki, sizə qobuşdan ev verəcəm. Dəfələrlə deyib ki, arxain ol, genəndə qobuş birdə, qobuş ikidə yer olmayıb, bizi qobuşdə şey edib, sizə ev verəcəm. Halbuki əsuslar olsun ki, qobu 3-də ev Niyaməddinlə daha da Eldar bizə evi vermədi. Niyə? Hansı səbəb göstərdi? Mənə dedi ki, bir otağa yədur. Aha, niyə? Mən də dedim, indiyənə qədər elə bir otaqda çürmüşəm, dana xəstə də düşmüşəm. Yox, deməli, Rövşən Rızayev təmin edəcək. Rövşən Rızayev sizə dedi ki, sizin 3 otaqla 6 başlıq alanı mən təmin edəcəm. Verəcəm. Həyat yoldaşıma da dedi, mənə dedi, pul tələb elədi, mənim də pulum yoxdur, mən dializ xəstəsiyəm. Mən heç hökumət verən cizadım, mən ancaq dava dərmanımı görür, bir də yol pulumu görür. Mən hardan alam ona hər otağa 5000 manat pul verir. Bir insanın 50 vəsiqəsidir. 50 vəsiqəsidir, bu da qasqınlıq vəsiqəsidir. Bu insanlara, bu insana vəd verilsə də, Rövşən Rızayev tərəfindən qasqın və məcburi köçkünlərin işləri üzrə komitəsi sədri Rövşən Rızayev bu xanıma 6 baş ailə üzvünə 2 otaq söz verib. Və bu xanım anamız deyir ki, bir otaq indi buna deyir. Dedi, götürmüşsən, götürmüşsən budur. 6 baş ailə hələ 2 otaq da azdır. Hələ bundan bir otaq deyir. Bir otaq dedi, dedim, ay sənə qurban olum, neçə ildir mən bu otaqda çürüyürəm bu ofisiyonun otağında. Öncə pol da dəl, kafeldir. Böyrəklərim çürüyür. Karbonu palazın altından sərdəm ki, ayağımız buz kimi olmasın. Bəs indiyənə qədər petonun üstündə mən canımı da qoymuşam. Mən nətər içəyirəm ki, mən bir otaq... Rövşən müəllim, mən əminəm ki, sizin problemi həll edəcək. Mən də anayam, mən də arzularla yaşayıram. Deyirəm, ay Allah, mən ölməmiş, mən də balamı... Mən əminəm ki, Rövşən müəllim eləyəcək. Mən biləm ki, həll edəcək. Çünki Rövşən müəllim heç bəlkə də xəbəri yoxdur. Vallahi billahi xəbəri yoxdur. Əgər Rövşən müəllim söz veribsə sizə evi, deməli verəcək. Mən telqramaları vururam, gəlir o Eldarın üstünə, Eldarın da yanına gedir, keç, oturur binada, heç qaşqını qəbul eləmir, belə heç vecinə də almır. Deyilir ki, qapıda ölə bir xəstən var, qəbul edeyim, onu görüm, nədir sözü? Şikayətçi dializ xəstəsi olduğu üçün cihazla gəzdiyini və artıq rahat yaşamaq istədiyini qeyd edir. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. Vətəndaş ona yardım edilməsini və evlə təmin olunmasını xahiş edir. Sinəmdə cihaz gəzdirirəm mən. Dializ xəstəsiyəm. Mən cihaz gəzdirirəm sinəmdə. Mən cəlalətlə yatıram, cəlalətlə dururam. Bir otaqda mən nə Allahın zülümlərini görürəm. Gecə sərək. Hər şey yaxşı olacaq. Neçə əldi bir yön üstündə yatan ağladan. Xəstədəsən, nə umarsan? Prezidentimizə müraciət edirəm ki. Birinci xanıma müraciət edirəm ki, çox sağ ol, sənin təqayütündünü ondan sonra 50 manat da verib məni saxlatdırırsan, sizə öz minnətdarlığımı bildirirəm məri başlar. Amma əsuslar olsun ki, çağırdığım telqramalardan mənə heç bir cavab gəlməyib. Mən gözləyirdim ki, qobuşdan 3 alacaq, canını dincələcək bir otaqda. Halbuki görürəm ki, heç qobuş deyirsən, heç qobu biri də şey eləmirlər də, vermədələr mənə. İndi o cəlalət çəkirəm. Sizdən mənim xahişim odur ki, bizi nəzərə alıb bizi evlə təmin eləyəsiniz. Kötə olun, məni kötə olun.
İki otak ona ehtiyacı olmasa iki otak bize. Ben senden çok şeyler istemiyorum. Diğer yine ki xayiş edirəm bize bəhər qoyan yoktur. Gedirəm prezident aparatının qabağına ki şikayet edirəm orada polisler bana deyir ki burada blon vırıflar şeyin ağzına. Ne yalı? Xəstəliklər əlaqədar blon vırıflar. Qəbul yoktur. Ana git. Mən hər dəfə də gedim orada diyaliz xəstəsi buraya gedim. Mənim oğlum məndən örtüb zirdət sorubu. Qocalıb benim oğlumun 37 yaşı var. Ev dərdindən evlənməyib. Ancaq məni saxlayır. Siz buna neden məhəl qoyursunuz ki, benim caban oğlum deyirsiniz, altı baş küflək bir otaqda yine yaşar. Bəs bunun evlənməyi var, bəs bu necə olsun, elə mənim həyatım var.